Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən azərbaycanlıyım Milli Bilik Yarışmasının 2-ci Respublika Çempionatında növbəti dəfə Azərbaycanı tanıyaq və tanıdaq demək üçün bilik meydanımıza toplaşmışıq. Bu dəfə Samux rayonunun gənc intellektualları ilə birlikdə. Bugün yarışma həvəsli Samuxluların Azərbaycanla bağlı biliklərini yoxlayacaq. Gənclərimiz çox milyonlu tamaşaçılar qarşısında imtihan verəcəklər. Bu, əlbəttə ki, böyük məsuliyyətdir. Görək, yarışma iştirakçılarımız bunun öhdəsindən necə gələcəklər? Bu imtihanı verəcək iştirakçılar kimdir? Gəlin onlarla tanış olaq. Beləliklə, tanışlıq. Rıza Bağırov. Suşən Məmməd. Aygün Cabbarova, Nihad Abbasov, Niyaz Rüstəmov, Asim Nəbiyev, Vagif Hüseynzadə, Tərlan İmamquliyeva, Rafiq İsmailov və Aslan Cəlilli. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təbii ki, təşəkkürlərimiz var və biz ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirik. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk.
Təşəkkürlərimiz bitdi. İndi isə əziz iştirakçılarımız sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və təbii ki, oyun əsnasında hər turun şərtləri haqqında sizə məlumat veriləcək. İlk seçim turumuz olduğu üçün onun haqqında ətraflı danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Və yalnız və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verilsə iştirakçı bura oyun turumuza dəvət olunacaq. Məncə şərtlər çox aydındır, elementardır, sadədir. Eləmi? Elə isə başlayaq. Bütün suallar, seçim sualları, Samuxla bağlı olan suallardır. 1992-ci ilin dekabrından 2008-ci ilə qədər Samux rayonunun mərkəzi hara olmuşdu? Vaxt getdi. Aygün Cabbarova, Aygün xanım, buyurun. Fikrimcə bu nə bağalı qəsəbəsidir? Tamamilə doğrudur. Biləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Aygün Cabbarovadır. Aygün xanım, buyurun. Aygün xanım, salamlayırıq sizi. Necəsiz? Sağ olun, yaxşıyam. Uğurlar sizə. Və qısaca olaraq özünüz haqqında məlumat verin. Mən Aygün Cabbarova, 1999-cu ildə Samux rayonunda anadan olmuşam. 2005-ci ildə Samux şəhər 3 saat tam orta məktəbin 1-ci sinfinə getmiş, 2016-cı ildə məktəbi bitirmişəm və ilə həmin ildə Gəncə Dövlət Universitetinin tarix-coğrafiya fakültəsinə qəbul olmuşam. Maraqlarım boş vaxtlarında milli musiqilərimizə və retro musiqilərimizə qulaq asmaqdır. Bundan əlavə kitab oxumağı, bədii əsərlər oxumağı sevirəm. Retro musiqiyə qulaq asmaq, ən sevimli ifaçılarınız, vokalçılarınız? Ən sevimli daha çox Müslüm Məqamayev, Rəşid Behbudovu sevirəm. Əla. Aygün xanım, uğurlar sizə. Oyundurumuzun qaydaları. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Və ümumilikdə 9 suala cavab vermək olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz. Düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, buyurun. Coğrafiya. Coğrafiya. Aygün coğrafiyanı seçdi və biz Aygündən coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Uzunluğu 389 kilometr olan bu çayın mənsəbi Mingəçevir su anbarıdır. Bu çay hansıdır? Vaxt getdi. Uzunluğu 389 kilometr olan bu çay mənsəbi Mingəçevir su anbarıdır. Bu çay mənsəbi. Buyurun. Qabır çay. Cavabınız? Qabır çay. Qabır. Düzdür. Növbəti sual. Füzuli, Beyləqan, Ağcəbədi, İmişli rayonlarının suvarılmasında istifadə edilən baş mil kanalı hansı su anbarından, su qovşağından başlayır? Vaxt geçsin. Geçsin. Vaxt getdi. Baş mil kanalı hansı su anbarından başlayır? Baş mil kanalı. Füzuli, Beyləqan, Ağcəbədi, İmişli rayonlarının suvarılmasında istifadə edilir. Vaxt bitdi, buyurun. Cavabı Mil Muğan su qovşağı. Mil Muğan. Düzdür. Və üçüncü sual. Bu zirvənin hündürlüyü 3385 metrdir. Böyük Qafqaz dağlarının Azərbaycan ərazisində olan hissəsi məhz bu zirvədən başlayır. Bu hansı zirvədir? Bu Tinovrosso zirvəsi. Tinovrosso zirvəsi. Tamamilə doğrudur. Beləliklə, təbrik edirəm. Coğrafiya mövzusu bitdi. 3 suala cavab verdiniz və növbəti mövzuya keçməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Aygün tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk.
Hansı Quba xanı ilə eyni adlı Urmiya xanı olub? Vaxt getməsin, Fətəli xan. Düzdür. İndi isə İkinci Dünya Müharibəsinə aid, daha doğrusu o İkinci Dünya Müharibəsinin qəhrəmanına aid bir sualdır. O, İkinci Dünya Müharibəsi dövründə Tuapse uğrunda gedən döyüşlərdə düşmənin 13 əskərini məhv etmişdi. Ölümündən sonra Sovet İttifaqı qəhrəmanı adı verilən bu həmyerlimiz kimdir? Vaxt getməsin, bu Qafur Məmmədov. Bu Qafur Məmmədov idi, düzdür. Və üçüncü sual tarix və etnografiyadan. Eramızdan əvvəl 7-ci əsrdə yaranmış İskit-Skif padşahlığının bu hökmdarı eyni əsrin ortalarında hakimiyyətdə olmuşdu. Bu hökmdar Sak və Kuti hökmdarı rütbəsini daşıyırdı. Söz gedən bu hökmdar kimdir? Vaxt getdi. Eramızdan əvvəl 7-ci əsrdə yaşayıb, İskit padşahlığının hökmdarı olub və Sak və Kuti hökmdarı rütbəsini daşıyırdı və eyni əsrin ortalarında hakimiyyətdə olmuşdu. Səhv etmirəmsə, bu hökmdar Tuqdamidir. Səhv etmirsiniz, Tuqdamidir, düzdür. Belə, tarix və etnografiya da bitdi və... Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aygün dil və ədəbiyyatı seçdi, biz dil və ədəbiyyat mövzusundə oyunumuzu davam etdiririk. Sual belədir, sözün... Səs və hərf tərkibinə görə təhlili necə adlanır? Fonetik təhlil. Əlbəttə ki, fonetik təhlil, düzdür. Növbəti sual. Yun parça, dəmir qapı, gümüş üzük kimi birinci növdəyini söz birləşmələrinin tərəfləri morfoloji cəhətdən hansı nit hissəsidir? İsim. Düzdür. Və üçüncü sual. O da həm də 9-cu sualı səhv edəmirəmsə. Düzgün cavab verirsəz, finaldasız və xatırladım ki, iki köməyiniz var. Cəlil Məmmədquluzadənin mövzu və ideyasına görə xüsusi yer tutan bu əsəri 1920-ci ildə Şuşa şəhərində qələmə alınmışdı. Ədəbiyyatımızda Qarabağ münaqişəsinə həsr olunmuş ilk bədii əsər olan bu piyes hansıdır? Vaxt getsin. Vaxt getdi. Hətta Azərbaycan televiziyasında bir televiziya tamaşası da var. Bu əsər, bu piyes üzrə. Qarabağ tamaşasına sorulmuş əsər. Kamança əsərini düşünürəm. Versiyanızı cavab kimi qəbul eləyək. Etdik. Əslində, Aygün xanım, deməli cavabınız? Kamançadır. Kamançadır. Bu 9-cu sual idi. Sizin iki köməyiniz də var idi. Əslində, götürə bilərdiniz. Mən sizi çaşdıra da bilərəm əslində. Niyə götürməliyiz? Məncə düzgün xatırlayıram. Düzgün xatırlayırsınız. Kamança piyəsidir, bəli. Aygün xanım, təbrik edirəm siz finaldasınız. Buyurun. Finalda sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. 2004-cü ildə Samux rayonunun inzibati ərazisində yaradılmış qoruq hansıdır? Vaxt getdi. Tərlan İmamquliyeva, buyurun. Eldar Şamı, Dövlət Təbiət Qoruğu. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Tərlan İmamquliyevadır. Buyurun. Tərlan xanım, xoş gördük, salamlayırıq sizi. Sağ olun. Necəsiz? Yaxşım, sağ olun siz. Biz də. Uğurlar sizə və buyurun özünüz haqqında məlumat. Mən İmamquliyeva Tərlan, 1998-ci ildə Samux rayon Nabağalı qəsəbəsində anadan olmuşam. 2000
dördüncü ildə həmin rayonun Səhrəddin Əliyev adına Kisali Tam Orta Məktəbinə daxil olmuşam. 2015-ci ildə bitirmişəm. 2016-cı ildə isə Gəncə Dövlət Universitetinin Tarix Coğrafi Fakültəsinin Tarix Müəllimliyi ixtisasına qəbul olmuşam. Siz Aygün xanımla eyni üniversitə oxuyursunuz? Bəli, eyni korpusda, amma fərqli ixtisaslar. Eyni korpusda, amma fərqli ixtisaslar. Bəli. Aydındır. Tərlan xanım, uğurlar sizə və gəlin mövzu seçiminə keçək. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Tərlan dil və ədəbiyyatı seçdi və biz Tərlan xanımla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Nəfər, cüd, dənə, dəst kimi sözlər müəyyən miqdar sayıları ilə onların aid olduğu isim arasında işlənə bilir. Bu zaman həmin sözlər necə adlanır? Vaxt getdi. Nəfər, cüd, dənə, dəst. Müəyyən miqdar sayıları ilə onların aid olduğu isim arasında işlənir. Bu zaman həmin sözlər necə adlanır? Məsələn, 5 dənə qutu, 2 nəfər sərnişin, bir cüt ayaqqabı, bu zaman bu həmin sözlər necə adlanır? Var versiyanız, onu da kömək götürək. Təklif edirəm. Götürək. Şəbnəm Qarayeva, Bakı Dövlət Üniversiteti Fəlsəfə 3-cü kurs, fikrimcə numerativ sözlər. Şəbnəm xanım deyir ki, bu sözlər numerativ sözlərdir. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Numerativ sözlərdir. Şəbnəm xanım, təşəkkürlər. Numerativ sözlər. Axı, bu asan sualdır. Ay, Tərlan xanım. Növbəti suala keçək. Feilin bu qrammatik məna növündə işi nə hadisəni danışan, nə də haqqında danışılan deyil, başqa bir şəxs icra edir. Təsirli feildən yaranıb, təsirli olaraq qalan feilin bu qrammatik məna növü hansıdır? İcbar növ. Düzdür, icbar növ. Və üçüncü sual. Ədəbiyyatla aranız yaxşıdır mı? Normal. Durnanın günahı, kiçik bir poema, qəhrəmanla bülbülün nağılı, Sən ey qadir məhəbbət kimi hekayələrin müəllifi kimdir? Vaxt getdi. Təbii ki, söhbət bizim böyük, məşhur ədibimizdən, yazıçımızdan gedir, dramaturgumuzdan. Durnanın günahı, kiçik bir poema. Qəhrəman ilə bülbülün nağılı. Sən ey qadir məhəbbət bu hekayələrin müəllifi kimdir? Variant yoxdur. Amma kömək var. Bəli. Şəbnəm Qarayeva, Bakı Dövlət Universiteti Fəlsəfə 3-cü kurs, fikrimcə İlyas Əfəndiyev. Şəbnəm xanım deyir ki, bu İlyas Əfəndiyevdir. Bəli. Siz nə deyirsiniz? Qatılıram. Qatılırsınız. Şəbnəm xanım ikinci dəfə sizi xilas elədi və siz bu mövzunu bitirdiniz. İlyas Əfəndiyev düzdür. Amma bir pis xəbər də var, o da ondan ibarət ki, sizin artıq köməyiniz yoxdur. Və növbəti mövzuyə keçid almalıyıq, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Tərlan xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Sasanilər dövründə Azərbaycanda olan xaraq vergisi Ərəb xilafəti dövründə necə adlanırdı? Xərat. Düzdür. ...1783-cü ildə bu xanlıqda baş vermiş üsyan nəticəsində Hüseyin Əli və Məhəmməd Həsən xan qardaşları öldürüldü. Bu hansı xanlıq idi? Bax, getdi. 1783-cü ildə üsyan baş verdi bu xanlıqda və Hüseyin Əli və Məhəmməd Həsən xan qardaşları öldürüldü Hüseyin Əli. Məhəmməd Həsən. Vaxt bitdi, cavabınız? Cavabım yoxdur, amma fikir irəli sürüm. Təbriz xanlığı.
Köməyiniz yoxdur? Yoxdur. Belə təklif eləyərdim, amma köməyiniz yoxdur. Deməli, ya cavab verməlisiniz, bu sizin fikriniz idi? Bəli. Aha. Başqa versiyanız da yoxdur? Yoxdur. Onda Təbriz cavabını qəbul edeyim. Eləyim. Konkret insansız deyəsən. Bəli. Cəsarətlisiniz. Amma çox təəssüf ki, bu Təbriz xanlığı deyil. Hüseyn Əli və Məhəmməd Həsən xan qardaşları İrəvan xanlığında baş vermiş, üsyan nəticəsində öldürüldü. İrəvan xanlığı, təəssüf. Dəlan xanım, uğurlar, çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Samux rayonu ərazisində hansı ölkə adı ilə eyni adlı kənd var? Vaxt getdi. Vaqif Hüseynzadə. Vaqif, buyurun. Fikrimcə bu Lüksemburqdur. Bəli, bu Lüksemburqdur, düzdür. Hörmətli tamaşaçılar, növbətli iştirakçımız Vaqif Hüseynzadədir. Vaqif, buyurun. Vaqif, salamlayırıq sizi. Salam. Uğurlar arzulayırıq. Salam. Və əvvəlcə özünüzü təqdim edeyim, buyurun. Mən Hüseynzadə Vaqif, 1996-cı ildə Samux rayonunda Varlı qəsəbəsində anadan olmuşam. Həmin rayonun bir sayılı məktəb liseyini bitirmişəm. Hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin birinci kurs tələbəsiyəm. Boş vaxtlarımda daha çox dil biliklərimi inkişaf etdirməyə çalışıram. Hansı fakültədə oxuyursunuz? Filologiya. Filologiya, ingilis dili üzrə. Vaqif, bayaq oyun turumuzda Lüksemburq kəndi haqqında bir sual düşdü sizə və siz o suala cavab verdiniz. Lüksemburq kəndi, kəndinin tarixi haqqında, o niyə məhz belə adlanırdı? Yəni, bilirsiniz niyə? Əvvəl Lüksemburq olub səhv etmirəmsə, oraları kür bastığına görə elə adlandırıblar. Sonradan Lüksemburq oldu. Yəni, aydındır, maraqlı. Vaqif, uğurlar sizə və mövzu seçimi. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Vaqif dil və ədəbiyyatı seçdi. Biz Vaqifdən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Bədii əsərin kompozisiyasının bir ünsürü olan bu anlayış pro və logos sözlərinin birləşməsindən yaranmışdı. Qabaq, ön söz mənası verən bu ədəbi termin hansıdır? Vaxt geçsin. Geçsin. Vaxt getdi. Əslində, vaxtın getməyi ilə məni təəccübləndirdiniz. Buyurun. Cavabım prolog. Prolog, yəni. Bədii əsərin kompozisiyasının bir ünsürü olan bu anlayış pro və logos sözlərinin birləşməsindən yaranmışdır. Bəli, cavabınız düzdür, bu prologdur. Növbəti sual. Müəllimin onun cavabından xoşu gəldi. Bu cümlə sadə cümlənin şəxsə görə hansı növündədir? Vaxt getdi. Müəllimin onun cavabından xoşu gəldi. Bu cümlə sadə cümlənin şəxsə görə hansı növündədir? Müəllimin onun cavabından xoşu gəldi. Şəxsə görə hansı növündədir? Buyurun. Buyurun. Cavabım yoxdur, kömək. Kömək götürək. Kim? Xanım Şəmiləsin. Hansı xanım? Şəbnəm. Şəbnəm xanım. Buyurun. Şəbnəm Qarayeva, Bakı Dövlət Universiteti Fəlsəfə 3-cü kurs. Mənim fikrimcə bu şəxsiz cümlədir. Şəbnəm xanımın fikrincə bu şəxsiz cümlədir. Qəbul edirəm. Düz eləyirsiniz ki, qəbul eləyirsiniz. Bu şəxsiz cümlədir. Çox sağ olun.
Və üçüncü sual dil və ədəbiyyatdan. Bir köməyiniz yetdi, amma bir köməyiniz var. Sual belədir. Diqqətlə qulaq asın. Ədəbiyyata 20-ci əsrin ortalarında gəlmiş bu ədibin yaradıcılığında sevgi duyğuları, vətənpərvərlik hisslərinin tərənnümü mühüm yer tutur. Ana təbəssümü, mənim şair xalqım, Azərbaycan dünyanı gəzir, əsrin oyunu, məsləkim silahım kimi kitabların müəllifi olmuş bu şair kimdir? Vaxt getdi. Ana təbəssümü, mənim şair xalqım, Azərbaycan dünyanı gəzir, əsrin oyunu, məsləkim silahım, vətənpərvər. Yaradıcılığı bu olub bu şairin bu şair kimdir? Kömək götürmək istəyirəm. Kömək götürmək istəyirsiniz. Götürək. Adım Məcid Yusufov. Mənim fikrimcə bu Bəxtiyar Vahabzadədir. Sizin fikrincə bu Bəxtiyar Vahabzadədir. Məcidin fikrincə bu Bəxtiyar Vahabzadədir. Variantım yoxdur. Qəbul edirəm. Variantınız yoxdur. Qəbul etmək məcburiyyətindəsiniz. Deyəsən, ədəbiyyatla aranız o qədər də yoxdur, elə? Bu hiss olunur. Əgər ədəbiyyatla aranız olsaydı, bilərdiniz ki, bu Bəxtiyar Vahabzadə deyil. Bu, Tofiq Bayramdır. Tofiq Bayram, təəssüf. Vagif, çox təəssüf. Ədəbiyyatla maraqlanın. Uğurlar sizə. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Samux rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Aslan Cəlilli. Aslan, buyurun, mikrofona zəhmət olmasa cavabınız. Mənim fikrimdə bu Gəncə Qazax iqtisadi coğrafi rayonudur. Fikriniz tamamilə doğrudur. Gəncə Qazax. Əziz tamaşaçılar, növbəti iştirakçımız Aslan Cəlillidir. Aslan, buyurun. Aslan, xoş gördük, salam verir sizi. Necəsiz? Sağ olun, axşam. Hazırsınızmı yarışmamıza? Bəli. Uğurlar arzu edirik sizə və gəlin sizinlə tanış olaq. Özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Cəlil Aslan, 2001 fevralın 6-cında Samux rayon Sərkər kəndində olmuşam. 2007-ci ildə həmin kənddə Nizami Gəncəv adına tam orta məktəbə getmişəm. 2018-ci ildə həmin məktəbi qırmızı diplomla bitirmişəm. Və indi hal-hazırda Azərbaycan Dövlət İqtisad Universiteti Statistika Fakültəsi 1-ci kursu. Statistika Fakültəsini okuyursunuz. Ali təhsil ocağınızı bitirdikdən sonra Statistik Komitəsində gedəcəksiniz də yəni işləmə? Magistratura və sonra... Magistratura. Neçə bal toplamışdınız? 525 bal. 525 bal. İş də pis deyil. Aslan, uğurlar sizə və gəlin mövzu seçiminə keçək. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Aslan tarix və etnografiyanı seçdi. Biz Aslanla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Ağ qoyunlularla qara qoyunlular arasında baş vermiş Muş döyüşü, qara qoyunluların məğlub olması, Cahan Şahın öldürülməsi ilə nəticələnmişdi. Bəs bu döyüş neçənci ildə olmuşdu? Vaxt getməsin, 1467-ci ildə. 1467-ci ildə. Bəli. Düzdür. Növbəti sual. Mərkəzi əhər olan bu xanlığın Kazım xan kimi hökumdarı olmuşdu. Bu hansı xanlıqdır? Vaxt getməsin, Qaradağ xanlığı. Tamamilə doğrudur. Və üçüncü sual. 1663-cü ildə Şamaxıda Sərkər Əbdüləzimin rəhbərliyi ilə inşa edilmiş məqbərə hansı idi? Vaxt getdi. 1663-cü ildə Şamaxıda Sərkər Əbdüləzimin rəhbərliyi ilə inşa edilmiş məqbərə hansı idi? Məşhur məqbərədir. Adı tarixdə çox çəkilən məqbərə. 1663-cü il. Versiya dəqiq yoxdur, onlar auditoriyama var. Dəqiq yoxdur, yoxsa ümumiyyətdə yoxdur? Ümumiyyətdə yoxdur. Auditoriyadan kömək istəyirsiniz. Bəli.
Babazadə Qurban Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarəetməsi 3-cü kurs. Mənim fikrimcə bu Kəlaxana məqbərəsidir. Qurbanın fikrincə bu Kəlaxana məqbərəsidir. Siz nə deyirsiniz? Versiyam olmadığına görə razılaşaq. Versiyamız yoxdur, ona görə razılaşırsınız. Amma qurban haqlıdır, bu Kəlaxana məqbərəsidir, düzdür. Beləliklə, Aslan, bu tarix və etnografiya mövzusu idi, onu bitirdiniz. Bir köməyiniz getdi və növbəti mövzuya keçməliyik. Coğrafiya. Coğrafiya. Aslan coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Filiz çay polimetal yatağı hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşir? Vaxt getdi. Vaxt saxlaya bilərik. Saxlaya bilərik. İqtisadi coğrafi rayon deyirsiniz. İqtisadi coğrafi rayon. Şəki Zaqatalı iqtisadi coğrafi. Şəki Zaqatalı deyirsiniz. Bəli, bu Şəki Zaqatalıdır, düzdür. Növbəti. Bəs Qız Yurdu zirvəsi hansı təbii vilayətdə yerləşir aslında? Vaxt getdi. Qız Yurdu zirvəsi hansı təbii vilayətdə yerləşir? Əgər mən sizə təklif edirəm ki, vaxt getsin, tələsməyin. İndi isə vaxt bitdi. Buyurun. Lənkəran təbii vilayətində. Lənkəran? Bəli. Mənlə soruşursunuz, yoxsa cavab? Xeyr, cavab verəm. Bəli, bu Lənkərandır, düzdür. Və üçüncü sual coğrafiyadan. Sual belədir. Bu milli park 2004-cü il 31 avqust tarixində Xızı və Siyazən rayonlarının ərazisində yaradılmışdır. Yaradılmasında məqsəd Böyük Qafqazın canıb-şərq yamaclarının təbii landşaftlarının qorunub saxlanılması, flora və fauna növlərinin bərpası olmuşdur. Bu hansı milli parkdır? Vaxt getdi. Deməli, Xızı və Siyazən rayonlarının ərazisində 2004-cü ilin avqustunda. Versiyam var, Altağac Milli. Necə? Altağac Milli parkı. Hı-hı. Amma versiyanızı qəbul edeyim cavab kimi. Bəli. Bu, Altağac Milli parkıdır, düzdür. Coğrafiya mövzusu da bitdi və üçüncü mövzu olaraq... Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aslan dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Güya, beləliklə, bəlkə, sanki sözləri hansı köməkçi nit hissəsinə aiddir? Vaxt getməsin, modal sözlər. Modal sözlər, düzdür. Siz dediniz, fərqlənmə diplomu ilə bitirmişsiniz. Bəli, qırmızı diplomu. Orta məktəbini. Orta məktəbdə, yəni sizin oxudu, o məktəbinizdə fərqlənmə qırmızı diplomla məktəb bitirən tək siz idiniz? Bəli, tək mən. Tək siz idiniz? Bəli. Aha. Birinci sinifdən 5 dənə oxumusunuz. Bəli. Aferin. Növbəti sual. İnversiya, assonans, ellipsis, homonimlik. Bunlardan hansı obrazlılığın fonetik səviyyədə göstəricisidir. Vaxt getdi. Deməli, inversiya, assonans, ellipsis, amonimlik. Bunlardan hansı obrazlılığın fonetik səviyyədə göstəricisidir. Saxlaya bilərik, vaxt. 100%. Bəli. Nədir variant? Assonans. Saxlayın. Buyurun. Assonans. Düzdür. Belə, gəlib çatdıq 9-cu suala, eləmi? Aha. Bu da ədəbiyyat sualıdır. Ədəbiyyat aranız o qədər də yaxşıdır. O qədər də yaxşı deyil, amma bir köməyiniz var. Ümid eləyək ki, siz bilməsəz, zalda əyləşən bizim qonaqlarımız, tamaşaçılarımız biləcək. Sual 9-cu sual belədir. Diqqətlə qulaq asın.
Bir parça şeir oxuyacağam. Diqqətlə qulaq asın. Bu göy boya, göy moğoldan qalmış bir türk nişanı. Bir türk oğlu olmalı. Yaşıl boya İslamlığın sarsılmayan imanı. Ürəklərə dolmalı. Bu al boya azadlığın, təcəddünün fərmanı, mədəniyyət bulmalı. Bu misralar Cəfər Cabbarlının yaradıcılığında çox mühüm yer tutan hansı şeirdəndir? Vaxt getdi. Bu göy boya, göy moğoldan qalmış bir türk nişanı, bir türk oğlu olmalı. Yaşıl boya İslamlığın sarsılmayan imanı, ürəklərə doğmalı. Bu al boya azadlığı, fərmanı, mədəniyyət olmalı. Bu misralar Cəfər Cabbarlı yaradıcılığında çox mühüm yer tutan hansı şeirindəndir? Şeirin adını dəqiq deməli sizindir. Kömək götürə bilərik. Götürə bilərsiniz. Səbnəm xanım. Şəbnəm xanım. Buyurun Şəbnəm xanım. Şəbnəm Qarayeva, Bakı Dövlət Universiteti, fəlsəfə 3-cü kurs. Mənim fikrimcə bu Azərbaycan bayrağı. Şəbnəm xanımın fikrincə bu şeirin adı Azərbaycan bayrağı şeiridir. Bəli, razıyam. Razısınız. Göy boya, yaşıl boya, al boya. Bayrağımızın rəngləri. Bəli, şeirin adı da Azərbaycan bayrağının adı. Düzdür. Şəbnəm xanıma təşəkkürlər. Bu 9-cu sual idi. Siz finaldasınız. Təbrik edirəm. Buyurun. Aslan, uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Samux rayonunun ərazisindən keçən ən böyük çay hansıdır? Vaxt getdi. Rıza Bağırov, Rıza, buyurun. Kür çayı. Bəli, bu Kür çayıdır, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Rıza Bağırovdur. Rıza, buyurun. Rıza, salamlayırıq. Uğurlar arzulayırıq sizə. Sağ olun. Və özünüz haqqında qısaca olaraq məlumat. Mən Bağırov Rızay. 2001-ci ildə Samux rayon Sərkəkəndən olmuşam. 2007-ci ildə Samux rayon Sərkəkənd məktəbinə daxil olmuşam. 2018-ci ildə bu məktəbi bitirmiş. Ali məktəbə Bakı Dövlət Universiteti Sosial İlimlər və Psixologiya Fakültəsi Sosial İş 1-ci kursa qəbul olmuşam. Hal-hazırda orada təhsil alıram. Və gəlin keçək mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Rıza tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu, Quba xanının keçirdiyi vergi islahatına əsasən vergilərin mahal naibləri tərəfindən toplanması qadağan edildi. 1758-ci ildə hakimiyyətə gələn bu xan kimdir? Vaxt getməsin, Qubalı Fətəli xan. Fətəli xan, düzdür. Növbəti sual tarix və etnografiyadan. Bu şəhərin tarixi 7-ci əsrə aiddir. Qara qoyunluların və ağ qoyunluların hökümranlığı dövründə coğrafi mövqeyinə və yerli şəraitinə görə Çuxursət vilayətinin inzibati mərkəz olmuşdur. Sözü gedən bu tarixi Azərbaycan şəhəri hansıdır? Vaxt getdi. Tarixi Azərbaycan şəhəri. Naxçıvan tarixi Azərbaycan şəhəri. İrəvan. İrəvan. Vaxt deyilsin. Vaxt olsun da bitirir. Vaxt bitti. Cavabınız? İrəvan. İrəvan şəhəri. Düzdür. Və üçüncü sual. 1231-ci ildə Gəncədə Cəlaləddinə qarşı baş vermiş üsiyan xalq hərəkatının ən yüksək zirvəsi oldu. Bəs bu üsiyana kim başçılıq edirdi? Vaxt getməsin, Usta Bəndər. Usta Bəndər, tamamilə doğrudur. Beləliklə, tarix və etnografiya mövzusu bitdi və növbəti mövzuya keçməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Rıza dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk.
At üstü, göz ucu, axşam tərəfi sözləri hansı nit hissəsinə aid sözlərdir? Vaxt getdi. At üstü, göz ucu, axşam tərəfi sözləri hansı nit hissəsinə aid sözlərdir? Vaxt bitdi Rıza. Cavabınız? Zərf. Zərf. Bəli, zərf, üzr. Növbəti sual. Bəxtiyardır o şair ki, rübabında mühitinin mahnısını çağırır. Bu tabiri mürəkkəb cümlə, budaq cümlənin hansı növündədir? Vaxt getdi. Sual. Bəxtiyardır o şair ki, rübabında mühitinin mahnısını çağırır. Təyin. Saxlayaq bax. Bəli. Saxladıq. Təyin budaq cümləyə tabi edin. Vaxt, sax. Təyin budaq cümləyə tabi edin, mürəkkəb cümlə. Təyin budaq cümləsi. Bəli. Bu, təyin budaq cümləsidir. Düzdür. İndi isə, Rıza, ədəbiyyatdan bir sual verəcəm sizə. Ədəbiyyatla aranız... Var. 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 Bəli, bəli. Gözüm, ikinci qrafım. Bədii fəaliyyətə 19-cu əsrin 70-ci illərində başlayan bu ədib dramaturgiyamızın inkişafında mühüm rol oynamışdı. Daldan atılan daş topuğa dəyər, adı var, özü yox, pəhləvanani zəmanə kimi əsərlərin müəllifi olmuş bu şəxs, bu ədibimiz kimdir? Vaxt getdi. Dramaturgiyamızın inkişafında da mühüm rol oynamışdı. Bədii fəaliyyətə 1900-ə ala baxmayın. 19-cu əsrin 70-ci illərində başlayan bu ədib. Daldan atılan daş topuğa dəyər. Nəcəf bəy Vəzirov. Nəcəf bəy Vəzirov? Bəli, təsdiq. Qəbul edirəm cavabınızı? Bəli. Qəbul etdim. Və bu Nəcəf bəy Vəzirovdur, düzdür. Beləliklə, dil və ədəbiyyatda bitdi. İki köməyiniz var və... Ümumi seçirəm. Elə gördüm ki, ümumiyə tərəf baxırdınız. Rıza ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Dünya şöhrətli alim Lütfi Zadənin Qəbirüstü abidəsinin müəllifi kimdir? Vaxt getdi. Böyük bizim heykəltaraşımız, rəssamımız, heykəltaraşımız, köməyiniz də var əslində. Bu yaxınlarda, Fəxri Xiyabanda Lütfi Zadənin Qəbirüstü abidəsinin açılışı olub və onu da deyim ki, Fəxri Xiyabanda bir çox abidələrin müəllifi elə bu bizim böyük heykəltaraşımızdır. Köməyiniz də var. Özünüzdən məlumat heykəltaraşlarımızı tanımırsınız ümumiyyətlə. Ümumiyyətlə yox, yəni bir də tanımıram. Auditoriyadan. Deməli, auditoriyadan kömək. Hörmətli auditoriya. Orxan Kərimov, Abzan Turizm və Mənecment Universiteti, 2-ci kurs. Mənim fikrimcə bu Ömər Eldarovdur. Ömər Eldarov. Qatılırım. Qatılırsınız. Bəli. Əslində bu sizə olan kömək idi. Siz razılaşmalısınız. Razılaşıram. Qatılmamalısınız. Ömər Eldarov, düzdür. Təşəkkür. Sual belədir. Azərbaycanın bu ali təhsil müəssisəsinin verdiyi diplomlar Beynəlxalq Dəniz Təşkilatının üzvü olan 170-dən çox ölkədə tanınır. Söhbət hansı ali məktəbdən gedir? Dəniz Silvi Akademiyası. Azərbaycan Dəniz Silvi Akademiyası. Vaxt getməsin? Yox, Azərbaycan Dəniz Silvi Akademiyası. Qəbul elədim cavabınızı. Əslində, dənizçiliyi yox, Azərbaycan Dövlət Dəniz Akademiyasıdır. Dəniz Akademiyası. Düzdür. Və ən həyəcanlı an, ən vacib məqam, 9-cu sualdır. Özdəki ümumi mövzumuzun 9-cu sualı. Görəsən, necə olacaq bunun axırı? Axı var. Məncə, o qədər də çətin sual deyil. Məncə. İndi sizcə baxaq, görək. Köməyiniz var. Bəli. Ümid edirəm ki, o köməkdən istifadə eləməyəcəksiniz. 1994-cü ildə siz neçənci təvəllüdünüz? 2001.
2001. Aha. İndi sizin yadınızda değil, benim yadımdadır. Bu tarihi hadisədir. Bunu bilirsiniz. 1994-cü ildə əsrin müqaviləsi hansı sarayda imzalanmışdı? Vaxt getdi. Kömək şansınız var. Bilməsəz götürəcəksiniz. İndi isə fikirləşin. Deməli, belə bir məkan var. Saray var Bakıda. Və həmin sarayda 94-cü ildə auditoriyadan yardım. Auditoriyadan kömək istəyirsiniz. Bəli. Qurban, buyurun. Babazadə Qurban, Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarəetməsi 3-cü kurs. Mənim fikrimcə bu Gülüstan sarayıdır. Qurban deyir ki, bu Gülüstan sarayıdır. Bəli, qatılıram. Yəni fikrimdən razıyam. Yenə qatılırsınız. Razılaşıram fikrimdən. Deməli, siz razılaşırsınız. Bəli. Qurban dedi ki, bu Gülüstan sarayıdır. Nə deyim? Əslində sizin haqqınız idi köməkdən istifadə eləmək. Hətta 9-cu sualı idi. Amma mənim fikrimcə siz bu faktı bilməliydiniz ki, əsrin müqaviləsi 1994-cü ildə məhz Gülüstan sarayında imzalanmışdı. Bəli, düzdür. Rıza, təbrik edirəm sizi. Finaldasınız. Buyurun. Final turumuzda sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, beləliklə 3 finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında 3 finalçımız, 3 iştirakçımız var. Rıza Bağırov, Aygün Cabbarova və Aslan Cəlildi. Əziz finalçılarımız, finala gəlib çatmağınız münasibətilə sizi ürəkdən təbrik edirik və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun şərtləri, seçim turumuzun şərtləri ilə demək olar ki, eynidir. Mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm, studiyada sizə artıq tanış olan zil səsi səslənəcək və ondan sonra siz düymələri basacaqsınız. Kim daha çevik olsa, o da cavab verəcək. Səhv cavab verilsə, oyun iki nəfər arasında davam olunacaq və bu qayda ilə şərtlər aydındırsa, diqqətli olun. Musiqili sualdır. Musiqili sual olacaq. Diqqətlə qulaq asın. Ağla gözlədə sən qəşəng, sən qəşəng həsrətin qəlbimi yandırır ay mələk Ağla gözü beydən Sən qəşəng, sən qəşəng Həsrətin qəlbimi Yandırır ay mələk Sənin mən Hicrinə dözmələk Dinlədiyiniz mahnı, əziz dostlar Sözləri Zeynal Cabbarzadəyə, musiqisi isə Tofiq Quliyevə məxsus olan Zibeydə mahnısıdır. Bəs bu mahnını ifa edən bizim böyük ifaçımız kimdir? Vaxt getdi. Çox təəssüf ki, heç birinizi cəhd eləmədiniz bu suala cavab verməyə. Xüsusilə də siz, Aygün xanım, axı siz dediniz ki, oyun əvvəlindəki retro mahnılarına qulaq asırsınız və seyirsiniz, dediniz ki, Rəşid Behbudovu və kimi dinləməyə xoşlayırsınız? Müslüm Maqamayev idi bu. Çox təəssüf. Müslüm Maqamayevin səsini tanımadınız. Düzdür, Müslüm Maqamayev bu mahnını bir dəfə elə 86-cı ildə ifa edib, amma yenə də onun səsini tanımamaq məncə olmaz. Heyif, heyif. Keçək növbəti sualı. Bu əsər 1964-cü ildə İlyas Əfəndiyev tərəfindən yazılmışdı. Bu əsərlə müəllif Azərbaycan ədəbiyyatında lirik-psixoloji-dram janrının ilk nümunəsini yaratmışdı. Əsərin baş qəhrəmanları Nargilə və Həsənzadə obrazlarıdır. Ədib bu obrazların xarakterini açmaq üçün
psixoloji detallardan ustalıqla istifadə etmişdi. Həyatda bir sıra çətinliklər görmüş Nargilə, Həsənzadə kimi müdrik bir insana rast gəlir. Həsənzadə Nargiləyə işıqlı saadət yolunu göstərir və onun təsiri ilə Nargilə mənəvi cəhətdən yetkinləşir, hisslərinin yox, ağlının hökmü ilə hərəkət etməyə başlayır. Digər adı boy çiçəyi olan bu əsər hansıdır? Vaxt getdi. Rıza Bağırov birinci oldu. Rıza, gəlin sizdən soruşaq və sizin cavabınız. Bu sən həmişə mənimləsən. Sən həmişə mənimləsən. Bəli. Mən elə hiss elədim ki, gördüm ki, bizim Aygün xanım və Aslan bəy də cəhd eləyiblər deyəsən. Sizin bəs variantınız? Düzdür, sən həmişə mənimləsən. Düzdür, sən həmişə mənimləsən. Aslan, siz? Razıyam, sən həmişə mənimləsən. Siz hamınız razısınızsa, onda biz də razılaşmalıyıq. Bu, sən həmişə mənimləsən əsəridir. Düzdür. Beləliklə, əziz tamaşaçılar, əziz dostlar, bugünkü yarışmamızın qalibi Rıza Bağırovdur. Rıza, buyurun. Rıza, təbrik edirəm sizi. Təbrik edirəm bugünkü qələbəniz münasibəti ilə və böyük məmnuniyyətlə sizin hədiyələrinizi təqdim eləmək istəyirəm. Bu, Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Sağlıqla işlədim. Onu da qeyd edeyim ki, siz bugünkü yarışmamızın qalibi kimi ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz və ilin qalibi olmaq şansınız artıq biraz yüksəkdir. Uğurlar arzulayırıq və sizin ürək sözləriniz var yəqin ki. Buradan bütün Samux rayon, elə bir ki, Sərkar kənd məktəbinin bütün kollektivinə salam söyləyirəm. Onlara çox sağ ol deyirəm ki, o qədər əziyyət çəkiblər. Bütün hazırlıq müəllimlərimə sağ ol deyirəm ki, mənə bu qədər üstümdə əziyyət çəkiblər ki, mən belə qalib ola bildim. Hər kəsə sağ ol deyirəm. Başda da rektorumuz Afaq müəllim olmaq şəhəti ilə çoxlu sağ olsunlar. Çox sağ olun, biz də sizə təşəkkürümüzü bildiririk və bir daha təbrik edirik. Çox sağ olun. Buyurun. Bax, belə hörmətli televiziya tamaşaçıları, daha bir yarışma günümüzdə belə sona çatdı. Böyük filosof Konfutsinin gözəl bir kəlamı var. O deyir, biliyə üç yol aparır. Ən asanı təqlid, ən çətini təcrübə, ən şərəflisi isə düşüncədir. Əziz gənclər, qədəm basacağınız uğur yollarında heç vaxt asana qaçmayın. Çətinliklərdən qorxmayın. Düşünərək qərar verin və irəliləyin. Sonunda nəticəsini görəcəksiniz. Bugünlük sizdən ayrılırıq istəkli tamaşaçılarımız. Sonda bir daha şüarımızı səsləndiririk. Azərbaycanı tanıyaq və tanıdaq. Sağ olun, sağlıqla qalın. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!